Azərbaycan 2 il əvvəl döyüş meydanında kazandığı tarixi qələbəni bu il siyasi müstəvidə daha da gücləndirdi. Bu ilin oktyabr ayında Praqa və Soçi görüşlərində Ermənistan ölkəmizin ərazi bütövlüyünü və suverenliyini rəsmən tanıdı. Məhz bundan sonra Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün bütün şərtlər təmin edildi və ölkəmiz tərəfindən təklif olunan məlum 5 prinsip əsasında sülh müqaviləsi imzalana bilər. Müharibədən keçən 2 il ərzində biz aparılan islahatlar nəticəsində yeni silahlı birləşmələrin yaradılması nəticəsində silahlar və müasir texnika ilə ordumuzu təchiz etməyimiz nəticəsində daha da böyük hərbi potensiala malik olduq. Bu il bir neçə hərbi əməliyyat keçirildi. Və bu əməliyyatlar bir daha döyüş qabiliyyətimizin yüksək səviyyədə olmasını təsdiqlədi. Fərrux əməliyyatı, qisas əməliyyatı, eyni zamanda sentyabr ayında Azərbaycan və Ermənistan sərhədi istiqamətində gedən toqquşmalar bizim növbəti parlaq qələbəmizlə nəticələndi. Sərhəd toqquşmaları nəticəsində bir çox strateji, əlverişli yüksəkliklərdə Azərbaycan öz mövqelərini daha da möhkəmləndirə bilmişdir. Dövlət başçısı bildirdi ki, Azərbaycan nəzərdə tutulan vaxtdan xeyli əvvəl Laçın şəhərini azad etdi. Zabux və Sus kəndlərinə qayıtdı. Bu da böyük nailiyyətdir. Artıq Laçın şəhərində çox geniş miqyaslı quruculuq bərpa işləri aparılır. 2023-cü ildə artıq Laçınlılar Laçına, ilk keçmiş köçkünlər öz doğma torpağına qayıdacaqlar. Bütövlükdə böyük qayıdış proqramı uğurla icra edilir. Əldə edilən bu nailiyyətlər üçün şübhəsiz güclü iqtisadiyyat olmalıdır. İqtisadi müstəqillik isə çoxdan təmin edilib. Bugün Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, heç kimdən iqtisadi və siyasi cəhətdən asılı deyil. Əgər bu ilin iqtisadi göstəricilərinə nəzər salsaq görərik ki, postpandemiya dövrü üçün nəticələr qənaət bəxşdi. Bu il həm də regionların inkişaf proqramı diqqət mərkəzində olub. Ölkə başçısının regionlara 30 səfəri, xüsusilə də bunların 21-nin azad edilən torpaqlara olması bu ərazilərin diqqətə saxlanıldığının bariz nümunəsidir. Şuşanın 270 illiyini biz çox geniş və böyük təntənə ilə qeyd etdik. Gələn il isə Heydər Əliyev ili elan edilib. Gələn il Ulu Öndərin 100 illik yubileyini biz qeyd edəcəyik və Heydər Əliyevin xatirəsinə ən böyük hörmətimiz onun yoluna sədaqətimizdir. Bu yolla biz gedirik və bugün Azərbaycan reallıqları, uğurlar, qələbələr bu yolun təməlində dayanıb. Bugün dünya azərbaycanlılarının həmrəyliyi günüdür. Ənənəvi olaraq dünyada yaşayan bütün soydaşlarımızı səmimiyyətlə salamlayıram. Onlara uğurlar arzulayıram. Onlar bilirlər ki, güclü, müstəqil Azərbaycan dövləti var və onların arxasında dayanır. Və əminəm ki, bugün xaricdə yaşayan azərbaycanlılar haqlı olaraq fəxr edirlər ki, müstəqil Azərbaycanın, müzəffər Azərbaycanın evladlarıdırlar. Necə ki, Azərbaycan cəmiyyəti, Azərbaycan vətəndaşları bir yumruq kimi birləşib deyən dövlət başçısı əminliyini bildirdi ki, dünya azərbaycanlıları, onların mütləq əksəriyyəti də eyni yanaşma göstərəcəklər. Hər halda güclü Azərbaycan dövləti onlar üçün böyük dayaqdır. Nuray Mustafa, ASTV Xəbər.